Noyabrın 10-dan 11-nə keçən gecə Şəmkir rayonunun Dəllər qəsəbəsində Ramin Hüseynova məxsus avtomobillərin ehtiyac hissələri satılan mağazada oğurluq hadisəsi baş verib. Naməlum şəxslər mağazanın dam örtüyündən içəri daxil olaraq ümumi dəyəri 3000 manat olan avadanlıqları oğurlayıblar. Böyük belə 20 litriklər, nə bilim 7 litriklər, 5 litriklər, 4 litriklər və ən çox yekələrdən aparıblar. Zbor hasarlar aparıblar, qalıqqalar aparıblar. Nə bilim, əlinə keçən aparıb da nə? Əsas bahalı şeylər aparıblar. Zərər çəkənin müraciəti əsasında əməliyyat tədbirlərinə başlayan Şəmkir polisi qısa müddət ərzində oğurluğun üstünü aça bilib. Müəyyən edilib ki, Ramin Hüseynova məxsus mağazaya daxil olan şəxslər Gürcüstan vətəndaşı 33 yaşlı Rəşad Əliyev və 21 yaşlı Əli Yusifovdur. Şəmkir Rampol şöbəsinin əməkdaşlarının keçirdikləri əmrədaxtarış tədbirləri nəticəsində həmin oğurluq hadisəsini törədən Gürcüstan Respublikasının vətəndaşı olan 1982-ci il təvəllüdlü Əliyev Rəşad Nizami oğlu və Azərbaycan Respublikasının vətəndaşı olan 1994-cü il təvəllüdlü Yusifov Əli Vaqif oğlu müəyyən olunmuş, oğurladıqları maddi sübutlarla birlikdə Şəmkir Rampol şöbəsinin istintaq bölməsinə gətirilmişlər. Rəşad Əliyev ilkin ifadəsi zamanı Gürcüstandan Şəmkirə işləmək məqsədi ilə gəldiyini və sonradan sərfəli gəlir yolu kimi oğurluğu seçdiyini deyib. Qıfılı qıra bilmədik. Onun üstündə dam örtüyündən düşdük. Yağ çıxartdıq, motor yağı. 70-80 litr olardı. 2 dənə startör götürdük. Bir dənə Ferido, bir akkumulyator balaca. Bir də 2 sandıq açar şey komplekti. Onun cinayət ortağı Əli Yusifov isə oğurluqdan sonra səhvini başa düşdüyünü və payına düşən ehtiyac hissələrini yol kənarına atdığını deyib. Qıfılı açamadıq. Bu çıxdı yuxarı, şifri qaldırdı. Bu girdi üstündən çinə. Dalandım mən girdim çinə. Sonra bu çıxdı, mən də altdan yağları verdim, çıxdım, qaytıq yerə qoyduq getdi. Hər iki şəxs barəsində Şəmkir rayon polis şöbəsinin istintaq bölməsində Cinayət məcəlləsinin müvafiq maddələri ilə iş açılıb, istintaq aparılır. Şəmistan Fikrətli, Kamran Əskiparalı, Rüfət Tağıyev, Dünya TV.